Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Rusiya və Azərbaycanda koronavirusa yoluxanların sayının kəskin artması və ölkəmizdə sərt karantin tədbirlərinin tətbiqi ilə əlaqədar Rusiya Federasiyası ilə Azərbaycan Respublikası arasında quru dövlət sərhədi vətəndaşların keçidi üçün 2021-ci il mart ayının 1-nə dək bağlı olacaq. Bu barədə Azərbaycanın Rusiyadakı səfirliyində məlumat verilib. Məlumatda deyilir ki, qış fəslini, əlverişsiz hava şəraitini, infrastrukturun və məişət şəraitinin olmamasını nəzərə alaraq, həmçinin ciddi problemlərlə üzləşməmək üçün səfirlik Azərbaycan Respublikası vətəndaşlarından sərhədi keçmək məqsədi ilə Dağıstana getməkdən çəkinməyi təkidlə xahiş edir. Azərbaycan Silahlı Qüvvələrinin həyata keçirdiyi əks-hücum əməliyyatları nəticəsində işğaldan azad edilmiş Cəbrayıl rayonunda təhlükəsizlik tədbirləri gücləndirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan bildirilib ki, Cəbrayıl rayonunun ərazisində rayon polis şöbəsinin əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları xidməti fəaliyyətini davam etdirir. Rayon ərazisində postlar qurulub, təhlükəsizliyə tam olaraq nəzarət edilir. Rusiya ordusunun zabiti Dağlıq Qarabağda Şuşa ərazisinin minalardan təmizlənməsi zamanı həlak olub. Bu barədə Rusiya Federasiyasının Müdafiə Nazirliyi məlumat yayıb. Hadisə dekabrın 17-sində baş verib. Şuşa yaxınlığında yolun bir hissəsinin minalardan təmizlənməsi zamanı partlayıcı qurğu işə düşüb. Partlayış nəticəsində ərazilərin minalardan təmizlənməsi üzrə Beynəlxalq Mərkəzin minalardan təmizlənməsi qrupunun bir zabiti ağır yaralanıb. Yaralıya təcili tibbi yardım göstərib, lakin ağır xəsarət alan zabitin həyatını xilas etmək mümkün olmayıb. Xatırladaq ki, Qarabağa o cümlədən Şuşaya minalar ermənilər tərəfindən basdırılıb. Vesnik Qafqaza Şuşada minaya düşərək həlak olan hərbiçinin məsuliyyətinin Ermənistan silahlı qüvvələrinə, xüsusən də Qarabağda minalanma ilə məşğul olanların üzərinə düşdüyünü bildirir. Yazıda deyilir ki, Bakı tam xəritəyə sahib ola bilməzdi. Çünki Azərbaycan ordusu orada deyildi və erməni qüvvələri heç bir məlumat paylaşmağı düşünməyiblər. Məgər erməni ordusu xaotik şəkildə minanı hara gəldi səpələyib və yerini də qeydə almayıb, əgər belədirsə, bu, Ermənistan Müdafiə Nazirliyinin səhlənkarlığını təsdiqləyir deyə müəllif yazısında qeyd edib. Yazıda vurgulanıb ki, Ermənistan 10 noyabr müqaviləsini imzalamaqla quldur birləşmələrinin etdiyi qanunsuzluğun bütün məsuliyyətini öz üzərinə götürüb. Ermənistan tərəfi minalanan sahə barədə mükəmməl biliklərə sahibdir. Lakin Rusiya tərəfinin davamlı istəklərinə baxmayaraq bu məlumatı bölüşmür. Bu səbəbdən də hadisə üçün məsuliyyəti öz üzərinə götürməli deyə Vesnik Qafqazada qeyd edilib. Bugün Ermənistanda matəm günüdür. Ermənistanda 3 günlük matəmlə əlaqədar baş nazir Nikol Paşinyan hökumət üzvləri və tərəfdarlarının Yerablur məzarlığına yürüşü gərginliyə səbəb olub. Belə ki, müharibədə iştirak etmiş işğalçı Ermənistan ordusunun veteranları, həmçinin orada ölənlərin və itkin düşənlərin yaxınları hökumət başçısını məzarlığa buraxmaq istəməyiblər. Nəticədə iki tərəf arasında qarşıdurmalar yaşanıb. Bu arada Ermənistan müxalifəti həftənin ikinci günündən etibarən ölkə üzrə tətil elan edib. Ermənistan ərazisində təhsil dayandırılacaq, kütləvi vətəndaş itaətsizliyi başlayacaq. Bu barədə daşnakların təmsilçisi İşxan Saqatelyan bildirib. O, Ermənistanın bütün vətəndaşlarını tətili dəstəkləməyə çağırıb. Dekabrın 22-si saat 12:00-da Respublika meydanında miting olacaq. Bununla paralel olaraq hökumət və başqa nazirliklərin binasına gedən yollar bağlanacaq deyə İşxan Saqatelyan bildirib. Türkiyənin Qaziantep şəhərində yerləşən Sank Universitetinin reanimasiya şöbəsində oksigen balonu partlaması nəticəsində xəstəxanada yanğın baş verib. Məlumata görə 20 nəfərlik reanimasiya şöbəsində 19 xəstə olub, onların 8-i yanğın nəticəsində dünyasını dəyişib, 11 xəstə isə yaxınlıqdakı başqa qospitala köçürülüb.
ABŞ-ın Illinois ştatında yerleşen xəstəxana 4 əməkdaşında ürək döyüntülərinin artması və iynələnmə hissləri də daxil olmaqla mənfi reaksiyalar aşkarladıqdan sonra işçiləri üçün koronavirus peyvəndlərinin vurulmasını dayandırıb. Qeyd olunub ki, 3 işçi ambulator yardım alacaq, 4-cüsü isə xəstəxanaya yerləşdirilib. Rəsmi açıqlamaya görə Chicago-dan təxminən 62 kilometr şimalda yerləşən Advocate College tibb mərkəzi təhlükəsizlik səbəbiylə işçilərinə PFIZER peyvəndi vurmağı müvəqqəti dayandırıb. Eyni zamanda tibb mərkəzinin digər filialları, o cümlədən Illinois'da 8, Wisconsin'da 3 filial vasitəsiz vaksinasiyaya davam edib. Tibb mərkəzindən bildiriblər ki, ümumilikdə 3000 işçiyə peyvənd vurulub və yalnız 4 nəfərdə mənfi reaksiya qeydə alınıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.